Şəmkir rayonu İsməhli kənd sakiniyəm. Deməli İsməhli kəndi and olsun Allaha bir qaşıq su yoxdur ki, basınaya su vurasan. Bu suvarma idarəsinin işçiləri də baxmır. İdran nümayəndəsinə zəng etsəm o şey telefonu açmır. Bax bu da Hacı Bireyim deyilən kanaldır. Burada suva bax. Bax and olsun Allaha. Toyuqduza içməyə həyatda su yoxdur. Basınamızda su yox. Burada biz müftü biləsmə rayon icra başçısı, yoldaş başçısı sizə xahiş edirəm. Allah'a and olsun, zəng eləsən icran nümayəndə telefonu açmır. Su var. Prosta yerli məmura sərhəngkarı verir, suyu gedib gətirmir. Bax bunu anzalata, bax. İləsivardan haradasa 15 kilometr, 12 kilometr aralı olan sua, yerdə sua bax. Biz də vətəndaşıyıq, biz də bu dövlətin vətəndaşıyıq. Bizə yoxdur ancaq burada hardan var. Xahiş edin bu barədə bir tədbir görün. Belə zülüm olmaz axı. Su var da bu su hardansa gəlirsə bizə də oradan su versinlər də. İminnavi bu kanalda suvarma idarəsinin rəisi Ədalət Babaya baxır. Yəni onun işçiləri bu suyu bura hardan ötürürsə oradan bizə də gəlib çıxsın da. Xahiş edin bu barədə bir tədbir görün. Belə zülüm olmaz axı qardaş. And olsun Allaha basına vurmağa su yoxdur. Zəng etsə icra nümayəndəsi. Bələdə sədri olsun, suvarma idarəsinin işçiləri Həşimov, Şahin olsun, Eyvazov, Pirşənd olsun, heç biri telefonu açmır. Açan dedə anladırlar adamı. Xahiş edəm, yoldaş başçı, bir vətəndaş kimi sizdən xahiş edəm, bu barədə, bir su gəlsin, biz nə vətəndaş nə istəyər ki? Xahiş edəm, bu barədə tədbir görürsün, su gəlsin.